Tehran Ukraynada hərbi əməliyyatların başlamasından bir neçə ay əvvəl Rusiyaya az sayda pilotsuz təyyarələr verib. Yenyavaz.com xəbər verir ki, bunu İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan Fars Xəbər Agentliyinə müsahibəsində deyib. Ukraynadakı müharibədən bir neçə ay əvvəl Rusiyaya az sayda pilotsuz təyyarələr vermişdik, o bildirib. Nazir İranın Rusiyaya ballistik raketlərin tədarükü ilə bağlı məlumatları təkzib edib.